Bu kanalda gördüğünüz kimi eBay dropshipping hakkında çoxlu videolar. Və bəzən bəzi insanların bu videoları izləyərək özlərinə bir hesab açması və daha sonra həmin hesaba məhsulları yükləyərək satışlar eləməsində şahid oluruq. Bir çoxu Instagram və yaxud başqa əlaqə vasitələri üzərindən mənimlə əlaqə saxlayırlar və öz satışlarını göstərirlər. Təbii ki, bu ən önəmli şeylərdən biridir ki, insanlar pulsuz vasitələrlə bir gəlir mənbəyi yarada bilərlər. Amma bəzən də həmin insanların şikayəti ondan olur ki, mən məhsul yükləyirəm, digər bütün sistemləri həll eləmişəm, məsələn, Payoneer ödəniş sistemlərini və başqa hər şeyi həll eləmişəm, amma məhsulu yüklədiyim zaman problemlərlə qarşılaşıram. Ya məhsuluma çox baxış gəlir, satış gəlmir, ya da ki, məhsuluma ümumiyyətlə baxış gəlmir. Bunun təməlində qaynaqlanan bir neçə səbəb var. Bunlardan birincisi düzgün məhsulu analizə eləməməyimizdir. Yəni biz bazarda gözümüzə yaxşı görünən həm məhsulu paylaşa bilməliyik, çünki həmin məhsulun eBay-də bir qarşılığı olmalıdır. Həmin məhsula eBay-də tələbat olmasa, biz nə qədər yaxşı məhsul işləsək də və yaxud başqa tədarükçülərdə nə qədər çox satılan məhsul işləsək də bir satış həyata keçirə bilməyəcəyik. İlk səbəblərdən biri budur. Yəni düzgün məhsul işləməmək və yaxud düzgün məhsul analiz eləməmək. İkinci məhsul qiymət siyasəti ilə bağlıdır. Yəni əgər məhsulu işləsəniz belə düzgün bir qiymət qoymasanız, burada mən nəzərdə tutduğum şey ən aşağı qiyməti qoymaq deyil, nəzərdə tutduğum şey düzgün qiyməti qoymaqdır. Yəni müştərilərə cəlb edici görünəcək qiymət qoymaqdır. Əgər yaxşı məhsul araşdırsanız belə düzgün qiymət siyasəti yeritməsəniz, onda yenə də satış həyata keçirə bilməyəcəksiniz. Bu dəfə də məhsulunuza baxışlar çox olacaq, amma satış yenə də əvvəlki vəziyyətdə olacaq. Üçüncü səbəb isə məhsulu yanlış paylaşmağımız ola bilər. Yəni yanlış məhsul listinq eləmək. Burada bir neçə elementlər var. Məsələn, məhsul başlığı, açıqlamalar, şəkillər və s. və ona görə də əgər məhsulu yükləsəniz belə, yaxşı məhsulu analiz edib, yaxşı məhsul tapsanız belə, həmin məhsulu düzgün şəkildə müştərilərə göstərmirsinizsə, onda yenə də satış həyata keçirə bilməyəcəksiniz. İndi isə gəlin bu səbəbi ən təməlində necə həll eləmək olar və eBay-də məhsul araşdırarkən və yaxud məhsul yükləyərkən necə satış edə biləcək məhsulları yükləmək olar və yaxud həmin məhsulları necə düzgün şəkildə yükləmək olar onlardan bəhs edirik. Əvvəlcə məhsul araşdırmaqdan başlayaq. Yəni məhsul araşdırmaq eBay-də məhsul satmağın ən önəmli elementlərindən biridir. İndi isə gəlin görək bu məhsul araşdırmaq necə olmalıdır. Təbii ki, eBay-də məhsul araşdırmaq haqqında əvvəlki videolarda bəhs eləmişəm. Amma son zamanlarda eBay-in tərkibi dəyişib, yəni əvvəl məhsullara daxil olduqda həmin məhsulların nə vaxt satıldığını və hansı qiymətdə satıldığını birbaşa görə bilirdik. Amma artıq hər hansı bir məhsula daxil olanda həmin məhsulun nə vaxt satıldığını görə bilmirik. Sadəcə həmin məhsullar nə qədər satılıb onu görə bilirik, bu qədər. Bunun üçün isə eBay-in daxilindəki bir alətdən istifadə edəcəyik. eBay-in daxilində research aləti var və həmin research aləti vasitəsilə həmin məhsulların nə vaxt satıldığını, hansı qiymətə satıldığını son bir ay ərzində, hətta son bir il ərzində, hətta daha çox həmin məhsulun analizlərini görmək mümkündür. İndi isə gəlin görək bu necə baş verir. Əvvəlcə burada hər hansı bir məhsulu seçməliyik. Gəlin hər hansı satılan bir məhsul seçək. Baxın, məsələn, 1586 ədəd satılıb və biz nə vaxt satıldığını görə bilmirik. Amma əvvəl bura daxil olduqda görə bilirdik. İndi isə bu məhsulun adını kopyalayıram, çünki həmin məhsulun eBay-dəki adı lazımdır bizə və My eBay hissəsindən Selling hissəsinə gəlirəm. Bu aləti ancaq Selling hissəsində istifadə eləmək mümkündür və həmin research alətinə daxil olduqda burada Traffic Product Research, Traffic Source Insights və Learning Research hissələri var. Biz Traffic Product Search hissəsini istifadə edəcəyik. Digər hissələri istifadə etmək üçün isə burada Store hissəsindən hər hansı bir amiləliyi seçməyimiz lazımdır. Amma mənə qalsa adi pulsuz olan hissəsi də çox yaxşı şəkildə çalışır. Bura gəldikdə məhsulun adını bura yapışdırırıq və buradan bir tarix seçməliyik. Ən çox son 30 günə olan statistikaları görməyə üstünlük veririk, amma istəsəz son 7 günə olan statistikaları da görə bilərsiniz. Mən 30 gün seçirəm və research hissəsinə baxıram. Research hissəsinə basandan sonra burada belə bəzi məlumatlar gəlir, bunların təbii ki nə olduğunu bir-bir bəhs eləmişik. Onlara çox detallı girmək istəmirəm, amma buradakı dinamikləri, yəni buradakı xəritələri, daha doğrusu buradakı statistikaları necə istifadə etmək lazımdır, onlardan bəhs edəcəm. Gördüyünüz kimi bu məhsul son 30 gün ərzində ortalama 7 dollar 34 sentə satılıb və həmin məhsul aprelin 16-sı satılıb ən son, yəni bu gün satılıb və 7 dollar 73 sentə. Yəni bu ortalama satış qiyməti 7 dollar 34 sent olduğu halda bu gün 7 dollar 73 sentə satılıb. Yəni bu məhsul hal-hazırda satılan məhsuldur və bu məhsulu yükləməyimizdə fayda var. Təbii ki, qiymət hissəsinə birazdan gələcəyik. Daha sonra növbəti cədvələ keçirəm. Aprelin 15-i 4-də satılıb, 16-sı üçün isə hələ bir data yoxdur. Ola bilər ki, onların tarixi, yəni Amerikadakı tarix bizdən bir gün geri olduğuna görə, daha doğrusu 8 saat geri olduğuna görə hələ ki bu tarix, yəni bu data bura gəlməyib. Digər cədvəl isə ortalama satış qiyməti ilə total satış miqdarının qarşılaşdırılmasıdır. Mənim ən çox istifadə etdiyim cədvəl demək olar ki budur. Yəni burada həmin məhsulun aprelin 15-inə
4 ədəd satıldığını və 7 dollar 73 sentdən satıldığını görə bilirik. Aprelin 16-sı isə hələ ki data olmadığına görə bizə heç bir məlumat göstərmirlər. Biz bu iki göstərici əsasında, yəni ortalama satış qiyməti ilə məhsulun nə qədər satıldığını görərək bu məhsula rəqib ola bilərikmi, bunu yükləməkdə fayda varmı kimi sualların cavabını tapa bilərik. Burada ümumi 76 ədəd satıldığını görə bilərik və totalda 4 dənə satıcı var. Aşağıda da bu satıcıları görməyimiz mümkündür. Biri 6.92'ye koyup, biri 6.98'e, 9.99, 7.59. Yani bu mensul en çok 9.99'a satılır. Ve en çok satılan mensul ise bu növüdür, yani qara növüdür ve 39 ədəd satılır həmin mensulların. Növbətisi ise 23 ədəd satılır ve bu da sarı rəngidir. Deməli bu mensuldan bir neçə variasiyanı biz sata bilərsə, burada ağ ve göy variasiyaları tercih edemedik, çünkü bu mensullar satılıb, ama daha ucuzu var diye insanlar eyni şey olduğuna göre daha ucuzlarını alırlar. En ucuz kıymet hazırda 6.92 olarak görünür ve 39 ədəd satıldığına göre totalda 369 dolar 77 sent gelir elde olunub, daha doğrusu satış elde olunub. Təbii ki, bu məhsula daxil olmaq üçün sizin tədarüçünüz də yaxşı olmalıdır. Çünki bu məhsul 6.92-yə burada satmaq üçün, daha doğrusu qiymət verdikdə təxminən bundan bir neçə sent aşağı qiymət verəcək. Bu məhsula bu qiymətdən aşağı təklif vermək üçün və yükləmək üçün siz yaxşı bir tədarüçü tapmalısınız ya da ki, həmin məhsulları onlayn arbitraj vasitəsilə öz anbarınıza ucuz qiymətə gətirməlisiniz və oradan satmalısınız. Əgər bu cür məhsullar görürsünüzsə, yəni çox satılan məhsullar görürsünüzsə, təbii ki, onlayn arbitraj eləmək sizin üçün daha faydalı olacaq. Məsələn, onlayn arbitraj eləsəz, bu məhsulu hətta 2 dollara və s. ondan ucuz da gətirə bilərsiniz. Və bu halda artıq burada təxminən 3-4 dollar xeyir qalır hər məhsuldan və gündəlik ortalama 4-5 ədəd satsanız, gündəlik 15-20 dollar satış həyata keçirmiş olursunuz. Daha doğrusu net kar əldə eləmiş olursunuz. Qeyd elədiyim kimi bu cədvəllər çox önəmlidir. Yəni bu cədvəllərə baxaraq sadəcə ayın 15-i bu qədər satılıb, 16-sı bu qədər satılıb deməyin. Bu cədvəlləri araşdırmağa çalışın. Məsələn, baxın burada ayın 15-i 4 ədəd satılıb, ayın 14-ü isə 2 ədəd satılıb və 14-ü qiymət aşağı imiş. Baxın 6 dollar 98 sentə. 2 ədəd satıldıqdan sonra ortalama qiymət qalxıb 7 dollar 73 sentə. Yəni görə bilər ki, artıq məhsul satılır, qiyməti qaldırıblar. Və hələ ki satış həyata keçirmədiklərinə görə qiymət belə də davam edir və çox güman siz bura aşağı qiymətlə daxil olsanız, yəni ən aşağı qiymət 6.92 olduğuna görə bundan bir neçə sent aşağı qiymətlə daxil olsanız, bu cədvələ daha da qaldıra bilərsiniz. Yəni satış qiymətlərinin satış miqdarlarını artıra bilərsiniz. Ona görə də artıq biz bu cədvələrə baxanda tək satacağımız məhsulu öyrənmirik. Hər nə öyrənirik ki, biz bu məhsula hansı qiymətlə daxil olmalıyıq? Bu məhsulu maksimum neçə sata bilərik və yaxud minimum neçə sata bilərik? Növbəti edəcəyimiz şey təbii ki qiymət qoymaq idi. İndi isə gəlin baxaq görə biz qiymətləri necə qoyuruq. Məhsul tapandan sonra növbəti işimiz təbii ki qiymət siyasətidir. Çünki burada cədvəldə də göründüyü kimi müxtəlif satıcılar var, müxtəlif qiymətlər var və bu halda biz rəqabət edərək onlardan önə çıxmalıyıq. İndi isə sizə bir örnək olaraq qiymət siyasətinin necə aparıldığını göstərəcəm. Məsələn, bu məhsul ən düz 6.92 satılıbsa və qiymət variasiyalarına, yəni bu variasiyalardan sizdə varsa, bu məhsulun ən çox hansı qiymət aralığında satıldığını görməliyik. Cədvəli bir daha çevirəndə burada hansı qiymət aralığında məhsul nə qədər satıldığını görmək mümkündür. Görürsünüz ki, burada 6.79 ilə 7.18 aralığında məhsul 62 ədəd satılıb və 9.59 ilə 9.99 arasında 9 ədəd satılıb. Yəni artıq bu qədər fərq burada varsa, biz digər qiymət aralıqlarına heç girməyə ehtiyac yoxdur. Elə 6.79 ilə 7.18 arasında bir qiymət verə bilərik. Təbii ki, burada düzgün qiymətləndirmə eləmək üçün biz rəqibimizi də görməliyik, çünki rəqibimizin bizə təklif verdiyi şeyləri, məsələn, ola bilər ki, rəqib free shipping təklif eləmir və yaxud başqa şeyləri var, ona görə də həmin rəqibə bir nəzər salmaq lazımdır. Rəqibə nəzər saldıqda 6.98-ə qoyduğunu və bundan artıq 1586 ədəd satdığını görə bilərik və insanların təxminən 497 nəfərin bunu watchlist-ə əlavə elədiyini görə bilirik. Free standard shipping təklif edir və məhsul gördüyünüz kimi Çindən gəlir. Ona görə də bu məhsulun ana qiyməti, yəni mayası çox güman ki 2 dollar və yaxud maksimum 3 dollar olar. Məhsullar mayın 3-ü ilə 17-si arasında satılacaq deyirəm, əgər bugün sifariş versək və 13 gün çatdırılma təşrif edirlər. Təbii ki, bu çox yaxşıdır, çünki 13 gün çatdırma təşrif edirlərsə, biz də bu müddətə çatdırma təşrif edə bilərik. Çünki əgər bizim tədarüçülərimiz başqa olsa, Amazon və s. tədarüçülər olsa, onlar məhsulları tez çatdıracaq və bizim hal-hazırda məhsulu tez çatdırma kimi bir dərdimiz yoxdur. Çünki bizim ən yaxşı rəqibimiz məhsulu 13 gün ərzində çatdırır. Daha sonra returnləri təbii ki qəbul edir və 30 gün ərzində məhsulu geri qaytara bilərik və buyer, yəni müştəri tərəfindən ödənilir bu xidmət. Yəni əgər məhsulu müştəri geri qaytarmaq istəyirsə, həmin məhsulu məcburdur ki müştəri öz pulu ilə geri qaytarsın.
Açıqlama hissəsinə gələndə də bu məhsulun qısa bir açıqlaması olduğunu görürük. Nə bir şəkil var və s. heç nə yoxdur, sadəcə bir mətn var. Bu da həmin məhsulun mağazasıdır. 124.000 məhsul satış ediblər bunlar. Beləcə bizim artıq ən böyük rəqibimizin nələr təşkil etdiyini görə bilərik. İndi isə bizim eləyəcəyimiz tək şey məhsulu axtarıb tapmaq olacaq. Təbii ki, məhsulu müxtəlif vasitələrlə axtarmaq olar. Məsələn, siz dropshipping-də axtara bilərsiniz. Çox çoxdur ki, AliExpress-dən çəkilir bu məhsullar və yaxud qeyd etdiyim, əvvəlki qeyd etdiyim yöntəmlərdə Google şəkillər vasitəsilə axtarıb bu məhsulun tədarüsünü tapa bilərsiniz. Bu tamamilə sizə qalıb. Mən sadəcə qiymət siyasətinin necə olduğunu göstərmək istəyirəm. Əgər bu məhsulu 6.98-ə qoyubsa həmin rəqibiniz, yəni ən yaxşı rəqibimiz hal-hazırda budur və 13 gün ərzində satdırırsa, siz bu məhsulu ya 6.98-ə qoyub bundan daha yaxşı xidmətlər təklif edə bilərsiniz. Məsələn, 10 gün ərzində satdırılma və yaxud 8-11 gün ərzində satdırılma, ya da ki, returnləri qəbul edirsiniz və özünüz ödəyirsiniz returnləri, yəni müştəri ödəmir. Burada çünki rəqibimizdə müştəri ödəyəcək returnu. Ya bu cür eləmək olar və açıqlama hissəsində daha yaxşı şəkillərlə süsləyərək bu məhsuldan satış həyata keçirmək olar. Ya da ki, qiyməti bir neçə sent aşağı qoyaraq eyni təşriflər eləmək olar. Məsələn, biz də free shipping təşrif edəcəyik, 13 gün ərzində təşrif edəcəyik, hətta daha gecdə ola bilər, 14 gün də ola bilər və yaxud 16-18 gün də ola bilər. Bu artıq fərq eləməyəcək. Üstəlik, 30 gün return yenə təşrif edə bilər və returnlərdən müştəri ödəyəcək. 6.98-ə məhsulu qoyduğuna görə biz bunu 6.95, 6.93 aralığında sata bilərik və qeyd elədiyim kimi, bu aralıqda, yəni 6.79 ilə 7.18 aralığında bir qiymət seçməliyik ki, çünki bu məhsulu ən çox bir qiymətə satılır. Qiymətdə müəyyənləşdirdikdən sonra məqsədimiz məhsulları listing eləməkdir və indi də gəlin baxaq görə listing eləyərkən nələrə diqqət eləmək lazımdır və yaxud satılan məhsulları satacaq şəkildə necə listing eləmək olar. Təbii ki, yaxşı məhsul tapmağımız və bunu yaxşı şəkildə qiymətləndirməyimiz yetərli olmur. Burada son bir element də var ki, həmin məhsulu müştərilərə yaxşı şəkildə çatdırmaq. Amma gəlin baxaq görə biz listing eləyərkən nələrə diqqət eləməliyik. Məhsulun şəkilləri olduqca keyfiyyətli olmalıdır və bacardığınız qədər çox şəkil işləməyə çalışın. Çünki az şəkil olanda bu müştəridə biraz şübhə oyadır ki, bu məhsulun niyə şəkilləri yoxdur. Daha sonra ən önəmli şeylərdən biri title-dır. Yəni bu title hissəsində məhsulun Amazon-dakı adını götürüb bura yapışdırmayın. Məhsulu eBay-dəki rəqibiniz hansıdır? Yəni bu məhsulda rəqib olaraq girdiyiniz satıcı hansıdırsa, həmin satıcı hansı title-ı qoyubsa, həmin title-ı birbaşa kopyalayın və bura yapışdırın. Bu hissələri dolduqdan sonra variation hissəsi var. Bu, bonus olaraq bəhs edəcəyimiz şeylər daxilindədir. Yəni, məhsula variasiyonlar artırmaq məhsulun daha da önə çıxmasını gətirir. Məsələn, əgər siz bura variasiyonlar artırsanız, məsələn, yoxlayaq. Bura variasiyonlar artırsanız, həmin məhsulun başqa növlərini, məsələn, cherry, apple, orange, papaya, peach və başqa növlərini artırmış olursunuz. Bu nə deməkdir? Məsələn, həmin məhsuldan bayaq göstərdiyim saat örneğində də saatin başqa rəngləri var idi. Burada da başqa rənglər var və yaxud başqa ölçüləri varsa, siz də bundan həmin məhsulu paylaşmaq üçün istifadə edə bilərsiniz. Növbəti isə açıqlama hissəsidir. Bundan əvvəl item condition hissəsi var, yəni məhsulun vəziyyəti. Təbii ki, çalışın həmişə yeni məhsullar satın, ikinci əl məhsullar satmaq problemi ola bilər. Description hissəsində İstəsəniz Amazon-dan və yaxud başqa yerlərdən həmin məhsul üçün bir description yaza bilərsiniz və yaxud özünüz üçün bir template hazırlaya bilərsiniz. Bir çox dropshipperlər belə eləyir ki, əsl mağaza kimi görünəsiniz. Və əgər bu alınmırsa, sadəcə Amazon-dan və yaxud başqa yerlərdən və əvvəlki videoda göstərdiyim vasitələrlə bu açıqlama hissəsini doldurun. Amma açıqlama hissəsi hər zaman olmalıdır. Məhsulun aşağı hissədə All of Offers hissəsi var, yəni təkliflərə icazə ver. Bunu hər zaman açıq saxlayın. Məhsulu aşağı qiymətə də qoysanız, yuxarı qiymətə də qoysanız, bu açıq olsun ki, belə məhsullar daha çox önə çıxır. Qeyd elədiyim elementləri düzgün şəkildə həyata keçirdinizsə, burada bəzi elementlər var ki, onları da əlavə element olaraq, yəni əlavə bonus olaraq müştərilərə satış həyata keçirmək üçün istifadə edə bilərsiniz. Bunlara məsələn məhsullardan pack yaratmaq, yəni paket halında məhsullar satmaq, daha sonra məhsullarınızı, listinglərinizi reklam etmək və bəzi təkliflər göndərmək, məsələn, bəzi müştərilərə məhsul təklifləri göndərmək, buna endirim və s. aid ola bilər. Üstəlik, variasiyonlar yaratmaqdır. İndi isə gəlin baxaq görə bu vasitələrdən bir-bir necə istifadə edə bilərik. Burada bonuslar hissəsində əslində 4 variantımız var idi. Birincisi, məhsullara variasiyonlar əlavə eləmək. İkincisi, məhsullara reklam eləmək. Üçüncüsü, həmin məhsulları maraqlanan müştərilərə, yəni onları watching-ə əlavə edən müştərilərə təklif göndərmək. Və dördüncüsü isə həmin məhsulu pack halında satmaq idi. Biraz əvvəl məhsula necə variasiyonlar əlavə edə bilərik və məhsula necə diskontlar əlavə edə bilərik, bunları gördük. İndi isə əlimizdə 3 element qaldı.
İndi siz yəni müştərilərə təklif göndərməyə baxaq, bu təbii ki, hər məhsulda olmur. Əgər siz məhsulları yükləmişsinizsə və məhsullar yaxşı performans göstərirsə, məsələn, burada gördüyünüz kimi 28 ədəd izlənib, vouchers var, məsələn, bir nəfər vouchers əlavə edib, iki nəfər əlavə edib. Əgər belə olduğu halda, həmin məhsulun kənarında eligible to send offers sözü gəlir və həmin offer vasitəsilə, daha doğrusu həmin buton vasitəsilə siz birbaşa təklif göndərə bilərsiniz. Daha sonra promotion hissəsi var idi. Təbii ki, bunun üçün də store hissəsindəki paketlərdən birini seçmək lazımdır. Amma bu promotion hissəsini nə vaxt istifadə etmək lazımdır, bunu qeyd edeyim. Əgər ki, məhsulunuza baxış çoxdursa və sizin məhsulunuza həddən artıq çox seller varsa, yəni həddən artıq çox rəqabətçiniz varsa, bu zaman məhsulunuzu promote eləyə bilərsiniz. Amma əgər siz həmin məhsulu yükləmişsinizsə, məsələn, məhsulunuzu 4-5 rəqibiniz varsa məhsulunuzda, bu zaman promotiona ehtiyac yoxdur, digər vasitələrlə də satış həyata keçirmək mümkündür. İndi isə pək halında məhsul satmağa gəldik. Gördüyünüz kimi bu məhsul tək-tək halda satılır çox vaxt. Burada 2 vouchers var və s. Amma bu məhsulu pək halında da satmaq mümkündür. Məsələn, ən yuxarı gəldikdə burada məhsulun 2 ədəd satıldığını görməyimiz mümkündür və top rated seller tərəfindən satıldığını görə bilərik. Bu nə deməkdir? Artıq bu məhsulu tək-tək satmaqda o qədər xeyir qalmadığına görə birbaşa 2 paket halında satırlar. Məsələn, əgər bunlar həmin məhsulu $14-dan alsalar, yenə $28 eləyəcək 2 dənəsi, yenə də bu qiymət ondan daha ucuz gəlir. Və yaxud buradakı ən ucuz qiymətə baxsaq, 12.59-dur, yenə də $24 gəlir 2 dənəsi, amma burada yenə 20.49-dur. Əgər məhsuldan çox varsa və yaxud tədarikçi ilə danışıb məhsulu daha ucuza gətirə bilirsinizsə, onda məhsulu 2-2 və yaxud 3-3 paketlər halında, bəzən 6-6 paketlər halında satmaq daha çox gəlir verəcək və daha çox satış gətirəcək. Beləcə bu videoda məhsul sata bilmək üçün lazım olan hər şeyi gördük. Elə isə hər birinizə bol satışlar.